115 kiloqram narkotik vasitənin və odlu silahların ölkə ərazisinə qanunsuz yolla gətirilməsindən qarşı salınıb. Qanunu pozanlar ölkəyə narkotik vasitələr gətirilməyə cəhd etməkləri bəs deyilmiş ki, həm də avtomobili hərbiçilərin üstünə sürərək onların həyatına təhlükə atıblar. Hadisənin təfərrüatlarını izləyək. Sərhəd qoşunlarının Horadiz sərhəd dəstəsinin xidməti ərazisində Beyləqan rayonunun Əhmətli kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti sahəsində boz rəngli VAZ-2107 markalı avtomobilin əraziyə yaxınlaşması, avtomobildən bir nəfərin düşərək özünü şübhəli aparması və ətrafı müşahidə etməsi sərhəd naryadının diqqətini cəlb edib. Ağacın altından bir neçə bağlama götürərək avtomobilə doğru hərəkət edən zaman sərhəd naryadı ona dayan əmri verib. Lakin həmin şəxs əmrə tabe olmayıb, müqavimət göstərməsinə və hadisə yerindən qaçmağa çalışmasına baxmayaraq sərhəd naryadı tərəfindən saxlanılıb. Bu zaman VAZ-ın sürücüsü avtomobili sərhəd naryadının digər üzvlərinin üzərinə sürərək onların həyatına sui-qəsd edib və hadisə yerindən uzaqlaşıb. Sürücünün şəxsiyyəti müəyyənləşdirilib, hazırda saxlanılması üzrə əməliyyat axtarış tədbirləri həyata keçirilir. Saxlanılan şəxsin Füzuli rayonunun Böyük Bəhmənin kəndində anadan olan və hazırda həmin kənddə yaşayan Rusiya vətəndaşı 50 yaşlı Şükür Mehdiyev olması müəyyənləşdirilib. Onun avtomobilə daşıdığı və ağacın altında qalan bağlamalarda ümumi çəkisi 115 kiloqram olan heroin, tiryək, marixuana və metamfetamin növündə narkotik vasitələr, tapança, 8 ədəd 9 mm kalibrli güllə, daraq, 12 kalibrli Kral Magnum markalı ov tüfəngi, 19 ədəd 12 kalibrli İran istehsalı olan Mahama markalı güllə aşkar olunub. Cinayətkar qrupun digər üzvlərinin cinayət məsuliyyətinə cəlb olunması üzrə zəruri əməliyyat istintaq hərəkətləri davam etdirilir.